İnvestasiya şirkəti sizi salamlayır. 15 sentyabr tarixində İngiltərə funt sterlinginin dünya valyuta birjalarında məzənnəsində güclü təsirə malik iqtisadi göstəricilərdən biri olan Britaniyanın pərakəndə satış həcmi ilə bağlı məlumatı açıqlanacaq. İyul ayında pərakəndə satış həcmi iyun ayına nəzərən 1,4%lik artımla dərc edilərək funt dollar məzənnəsinin 1,3075 həddindən 1,3163 səviyyəsinədək bahalaşmasına səbəb oldu. Avqust ayında isə pərakəndə satış həcminin bir əvvəlki aya nəzərən 0,4%lik azalma ilə dərc ediləcəyi proqnozlaşdırılır. 15 sentyabr tarixində Bakı vaxtı ilə saat 12:30-da yayımlanması gözlənilən göstərici -0,4% və ya altında dərc edilərsə, funt dollar məzənnəsinin 1,3075 qiymətinədək ucuzlaşmasına səbəb ola bilər. Göstəricinin -0,4% üzərində dərc ediləcəyi təqdirdə isə funt dollar məzənnəsində 1,3290 səviyyəsinədək davam edə biləcək artım dalğası yarada bilər. İnvestasiya şirkəti sizə ticarətinizdə uğurlar arzu edir.